Salam Xoşqədəm xanım. Mən Abdullayeva Türkan atası qızı 1900 bilmirəm neçənci ildə fevralın 31 ayında olmuşam. Mən qohumlarımın əlindən televizora çıxa bilmədiyimə görə sizə belə video ilə müraciət edirəm. Xahiş edirəm Xoşqədəm xanıma kömək edəsiniz. Yox, siz başa düşmüyün. Qohumlarımızı da axtarmıram. Nə də atamı axtarmıram. Atam yanımdadır. Anam da yanımdadır. Çox şükür. Mən qohumlarımı itirmək istəyirəm. Xoşqədəm xanım. Bütün qohumlarımı itirmək istəyirəm. İstəyirəm ki, mənim heç bir qohumum olmasın. Onları axtarıb tapa bilməyim. İtirim hamısını. Heç bir rəqabarım olmasın. Xoşqədəm xanım. Çünki mən bütün qohumlarımın əlində daha boğaza yığmışam. Çünki məni boğaza yığıblar da. Biri deyir, buraya da qarşını alma. Biri deyir, yani, bığını əl vurma. Biri çorka kəsirən ma deyir ki, az buna bax, kəsir bırak. Ve bu, ər etmək gəzir də sən. Yani belə çox çətin vəziyyətdəyim, Xoşqədəm xanım. Saçıma kraska qoyuram, ma deyir ki, qırmızı baş, qırmızı baş. Məni lağa qoyurlar, Xoşqədəm xanım. Ne olur kurban olurum kaç kere yukar. Bana bir köveyi eli, köveyli eli bana. Kaşlar bu kadar kalındı ki gözme gülüşünü düşmüyor. Trenleri padrukalarımıza gelip iki gidek şehirde gezek. Sağda baktım saat birdi. Çöle baktım gördüm karanlıktı diyerem ki yok az geçti gece saat birde ne işimiz var çölde. Az padrıkam derken sen baş çıkarırdı. Hele gün orta birdi. Ben kaşlarımı düş batıdan. Et ara gören benim Xoşqədəm xanım. Bunlar bu kadar zarif ki eve kulak gelende ele bilir ki evin kişisi bana. Böyle çok çok çetin benziyordu Xoşqədəm xanım. Kayış eline bana köveyi